Mingəçevirdə mikroavtobus minik maşını ilə toqquşub, 3 qadın xəsarət alıb. Qəza 7 saylı xəttə hərəkət edən mikroavtobusun minik maşını ilə toqquşması zamanı baş verib. Zərbənin gücündən mikroavtobus aşıb. Ətrafdakıların köməyi ilə yaralılar mikroavtobusdan çıxarılaraq təcili yardım briqadasına təhvil verilib. Qəza zamanı ətrafa yanacaq dağıldığından yanğın və partlayış təhlükəsi yaranıb. Yanğın söndürmə briqadası baş verə biləcək təhlükənin qarşısını alıb. Hadisə zamanı Taliya Qorçuyeva, Türkan Əhməd və Aydan Məmmədova xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.